döyüş növbətçiliyi və qoşun xidmətinin yüksək səviyyədə təşkili, eləcə də şəxsi heyətin məişət şəraitinin təmin edilməsi məqsədi ilə Ağdam rayonu ərazisində müasir avadanlıqla təchiz olunmuş modul tipli növbəti hərbi hissə istifadəyə verilib. Kompleksdəki xidməti otaqlar, kondisionerlər, mebellər, müasir tipli sanitar qovşaqlar, yataq ləvazimatları, mətbəx avadanlıqları və generatorlarla təchiz olunub. Hərbi birlik komandiri general-mayor Hikmət Həsanov açılış münasibəti ilə Müdafiə Nazirinin təbrikini şəxsi heyətə çatdırıb, onlara xidmətlərində uğurlar arzulayıb. Mərasimdə xidmətdə fərqlənən bir qrup hərbi qulluqçuya qiymətli hədiyyələr təqdim edilib.